Azərbaycanın Ermənistana qarşı Avropa İnsan Hüquqları Məhkəməsinə verdiyi dövlətlərarası şikayətdə insan hüquq və azadlıqlarının müdafiəsi haqqında 1950-ci il konvensiyasının Ermənistan tərəfindən davamlı şəkildə pozulduğuna dair faktlar təsbit olunub. Bu xarici işlər nazirliyinin Ermənistanə qarşı tədbirlərin həyata keçirilməsi ilə dair məlumatında bildirilib. Şikayətdə birinci Qara Qabağ mübarizəsindən başlayaraq hərbi işğal dövründən vətən mübarizəsi zamanı törədilmiş hüquq pozuntuları öz əksini tapır. Eyni zamanda Ermənistan da Avropa Məhkəməsində Azərbaycana qarşı bəzi əsasız iddialarla çıxış edib və bu iddialar yalnız vətən mübarizəsi dövrünə aiddir.